Laçın dəhlizində patrol xidməti Qarabağdakı Rusiya sülh məramlı kontingentinin hərbi polis bölməsi tərəfindən aparılır. Əziz izləyicilər, kanalımıza abunə olub, bəyənmək sizin üçün saniyələr alır, xahiş edirik əziyyətimizi dəyərləndirəsiz. Öncədən təşəkkürlər. Kanal Time Modern Az istinadən xəbər verir ki, bu barədə Rusiya Müdafiə Nazirliyinin mətbuat xidmətinin məlumatında bildirilib. Qeyd olunur ki, Rusiya sülh məramlıları atəşkəsə əməl olunmasına nəzarət və nəqliyyatın təhlükəsizliyinin təmin edilməsi. Laçın dəhlizi boyunca ərzaq məhsulları və müxtəlif malların daşınması vəzifələrini davam etdirirlər. Məlumatda bildirilib ki, ötən ilin 12 noyabrdan bəri Rusiyanın Qarabağdakı sülh məramlı kontingentinin hərbi polis bölməsi Laçın dəhlizində hər gün keşik çəkir. Bu patrolun məqsədi atəşkəs razılaşmasının icrasını izləmək, məlumat toplamaq, ərazinin müşahidə məntəqələrindən görünməyən sahələrini yoxlamaq və Rusiya sülh məramlı kontingentinin mövcudluğunu nümayiş etdirməkdir, deyə Rusiya Müdafiə Nazirliyindən bildirilib. Hərbi polis bölməsinin zabiti polkovnik leytenant İvan Küzminin verdiyi məlumata görə, Rusiya sülh məramlı kontingenti müqavilələrə uyğun olaraq nəzarəti yalnız Laçın dəhlizində deyil, 5 kilometrə qədər eninə yaxınlaşmalarda da həyata keçirir. Onun sözlərinə görə, dəhlizdə hava şəraitinə baxmayaraq hər gün keşik çəkilir. İvan Kuzmin deyib ki, ən çətin dövr dəhlizdə sıx dumanın olduğu və yolun buzlaşdığı dekabr-yanvar ayları idi. Rusiya sülh məramlı kontingentinin hərbi polisi tərəfindən nəzarət edilən patrol yollarının gündəlik uzunluğu təxminən 50 kilometrə bərabərdir. Rusiya sülh məramlı kontingentinin hərbi polis bölməsi dəhlizdə keşik çəkməklə yanaşı, müntəzəm olaraq humanitar aksiyalar zamanı təhlükəsizliyin təmin edilməsində iştirak edir. Zəvvarları sərhəd xəttinin yaxınlığında yerləşən kilsələrə gedərkən müşahidə edir. Bu cür xəbərlərdən anında xəbərdar olmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və bildiriş kuponunu açıq qoymağı unutmayın.